canlı verilişimiz devam ettirdik. Sayın Ahmet Bey ile birlikte. Ben isterdim bu arada İran'daki işsizlikle bağlı kısa bir size bilgi vereç. İran'da bilirsiniz ki İran bu rəqəmlər təbii ki mən yenə də deyirəm bizim öz rəqəmlərimizdir. İran dövlətin Daxili İşlər Nazirliyinin bəzən İqtisadiyyat Naziri falan dövlət rəsmilərinin tərəfindən verilən mətbuatda çıxan rəqəmlərdir ki bu onu göstərir ki İranda işsizlik bir böhran var, bir böhran həddini aşmaq. Böhran dövrünü yani keçib və böhran həddini aşıb. Yani elə bir şəraitdə, elə bir vəziyyətdədir ki, indi bugün get-gedə, çünki hər gün iş yerləri, iş mərkəzləri tətil olur. Hansı səbəbləri işimiz yoxdur. Amma nəticə olaraq dövlət sərriştəsizliyidir. Yani dövlət eləyə bilər, hər bir şeyi kontrol eləsin, hər şey dövlətin əlindədir. Amma məmləkət əgər qaçaqçılıq yolla idarə olunsa, və məmləkətin yəni o qaçaqçılıq yol nə deməkdir? Məmləkətə heç bir gəlir gətirmir. Yəni nə maliyyət ödəyirsən, yəni heç bir şey gəlir sənin özündür. Dövlətlə heç bir əlaqəsi olmayan. Mən bayaq qeyd elədim. Əhməd Nicat da dedi. Yəni bəradəranı qaçaqçı xodum. Gəlir Sipahın üzərinə. Və ölkədə məmləkətin bu günə qalması, ağır bir şəraitdə idarə olunmasının səbəbi Sipahi pasdaranın məmləkəti monopolu bir şəkildə idarə etməsidir. Hələ bu təhrimlər, filanlar, nələr, nələr, bunlar yeri ayrı. Əsasən, böhran həddinin aşması deyəndə bu işsizlik tək o deyil ki, mən işimi itirdim, onunla hər şey bitdi. Onun fəsadları başlayır, törənir. Əvvələ budur, o məsələn fabrikadır, karxanədir, filandır, o yatır. İnsanın o gündəlik ehtiyacatı olan hər hansı bir kalaları, ərzaqları, filanları təmin edə olunmur, ala bilmir. Məsələnin bir tərəfi, o adam ki, işini itirib, yəni maaşı yox və maaş yoxdursa, indi bu 5 ay, 1 il, bir təhər, bəlkə ailəsinə də deyə bilər, gözdə ginən iş axtarıram, iş tapıram filan. Çünki İranda ailə bilirsiniz, İran ailəsi o elə bir bağ üzərində qurulub ki, bu qanundur. Yəni kişi gedir, gətirir uşaqları, arvad filan. Yəni bu Avropa, digər yer ölkələrdəki kimi deyil. Əsasən yük İranda kişinin üzərindədir, çinindədir. O da haçana qədər yalan deyəcək. Gedir, gəlir, hə axtarıram filan. Sonra özü yəni özü ailəsinin qarşısında, ailəsinin qabağında yəni bir növi məsələni həll eləyə bilmir. Yəni, həm ailədir, oğuldur, arvaddır, ondan keçə bilmir. Eyni zamanda şərməndə ki, onların istəklərini təmin edə bilmir. Dövlət də ki, bu məsələyə bicanə, vecinə döyür və yavaş-yavaş görürsən ki, o ailə bağlantıları başladı. Nə bilim, təlaqlar, filanlar. Yəni, demək istərdim ki, bu işsizliyin, bu böhranın fəsadları çox-çoxdur. Yəni, gəlir ailə dağıntılarına çıxardır, bura qədər gəlir və onunla da bitmir. Bu ailə dağılandan sonra kişi hər halda tək qalır, başını götürür, məvad müxəddirə üst tutur, nə bilim, arvad, digər yolları seçir, uşaqlar küçə, yəni uşaqlarına çevrilir, gəlirlər, onlardan su istifadə edirlər, onları məvadda cəlb eləyirlər, su istifadələr, müxtəlif, yəni, bütün bunların hamısı yığılır üstə-üstə və camiyədə çox böyük bir faciə əmələ gətirir. Uşaqlar gedir, oğru olur, gedir, adam öldürür, gedir, nə bilim, oranı yarır, buranı yarır, cəmiyyətin salim cəmiyyət varsa əgər onu rahatsız edir. Yəni, bir sözlə, bu işsizliyin təməlində çox böyük bir həm də cinayətlər yatır. İndi dövlətin özünün verdiyi rəqəmlər var, deyir ki, 15-20 yaşına qədər təxminən ölkədə, məmləkətdə 21% bekar var. Dünyanın hər yerində əsasən işçi qüvvə kimi, aparıcı işçi qüvvələr gənclərdir, cavanlardır. Məsələ burasındadır ki, İranda cavanlar əsasən daha çox işsizdir. Məsələn, deyir ki, 15-24 yaşına qədər 25.7% dərsət,
15-29 yaşına qədər 21.8%, yəni faiz. Yəni bu işsizliklərin bu dərsədidir, faizidir. Məsələ, indi dövlət rəqəmə siz baxın. Bunlar, bu rəqəmlər ki, burada veriblər, bu faizlər ki, veriblər. Məsələn, gənclər, cavanlar maksimum 25% işsizdirlər, bekardırlar. Bu deməkdir ki, yəni 75% təxminən işləyir də. Bunlar bunu nə ilə hesablayırlar? Bunlar gətiriblər, bir adam ki, həftədə 4 saat iş görür, onu bura daxil eləmirlər, o işçi sayılır. Yadınızda olsa, Əhməd Nicad bir rəqəmlər verirdi. Məsələn, deyirdi ki, hardasa birdən-birə bir rəqəm çıxardı ki, məsələn, 3 milyon nəfər üçün iş yeri açıldı ölkədə, məmləkətdə. Həftədə, hər həftə bu rəqəmləri verirdi. Sən demə, məsələn, o adam ki, bir saat hardasa məşğuldur, onu işçi hesab edir. Amma belə düşünəndə, hətta nəinki bir saat, həftədə sən 5 saatda işləsən, bu nə iş ola bilər? Bu nə gəlir eləyə bilər? O hansı işdir ki, məsələn, sən gedirsən həftədə 3 saat, 4 saat orada kimi rəqəmlər var. Orada sən pul para qazanırsan və bunu nə qədər sən qazanırsan? İranda bu hansı işdir? Məsələn, sən 1 saatda tutarım, 1-2 milyon gərək, 1 milyon qazanasan ki, 4 saatda da bir 4 milyon ola, indiki vəziyyətlə, durumdan sən gəlib. Məsələn, özüyü, demirəm ailəni, özüyü dolandırasan. İmkansız, yəni belə bir şey yoxdur. Bu rəqəmləri uydurma bir rəqəmlərdir, gətiriblər özləri ki, milləti bir növ-i mütəqayid eləsinlər. Dövlət, yəni özünü aldatmaqdan başqa, mən deyə bilərdim ki, bu heç bir şey ola bilməz. Öz də, əsasən də bu işsizliyin mərkəzləri bilirsiniz də, bir nümləri işsizliyin mərkəzi Sistan, Bəlusistan, ikinci yerdə Azərbaycan dayanır. Yəni, bugün az günü Azərbaycanda ayrı yerlərdə nisbətən, yəni hətta bu kürtlər, kürtnüşün yerlər, məntəqələr ki var, onlar belə deyirlər. Çünki onlar, bilirsiniz, onlar o sərhəddə olduqları üçün və eyni zamanda qaçaq iş gördükləri üçün dövlət bunlardan işi yoxdur. Dövlət bunları işçi sayır, o qaçaqçıları. Gedib qaçaqçılıq eləyirlər. Çünki kürtlərin əksəriyyəti bu işdədir. Mən bir dəfə heyran qaldım. Bir dəfə bir BBC-dən bir video gördüm ki, çəkmişdilər orada kürtlərin, yəni o qaçaq İraqla qaçaq yolları ən azından bir 200 min adam, yəni gəlib gedir hər ənin çiynində şələsi filan, mal da aparırlar, gətirirlər. İndi nələr var Allah bilir. Məvad-ı müxəddir, silah, nə, nə. İndi da bəzən də hətta atışmalar da olur. Yəni vururlar, bir-birilərini öldürürlər. O anlamda yəni dövlət hesab eləyir ki, bunlar işləyirlər, çalışırlar. Onu iş hesabına yazırlar. Ona görə yəni bu işsizliklərin içində yəni ən az işsiz olan yerlərdə, bağışlayın, ən çox işsiz olan yerlərdə Kürdistan adı yoxdur. Azərbaycan təəssüflər olsun ki, yəni Güney Azərbaycan bu məsələdə lider gəlir. Bir halda ki, məsələn, ayrı-ayrı şəhərlərdə İsfahan, Kirman, Kirman ki, biz bilirik ki, elə bir tərəfi kəvirə söykənir. Elə bir şey də yoxdur, amma işsizliklərin sayı bu qədər deyil. Yəni, onların təminatları var, müxtəlif yollardan şəraitləri yaradıblar. Azərbaycan daha çox əziyyət çəkir bundan və biz telefonlarda da görürük, müraciətlərdə də görürük. Telefon görürsünüz, açıq şəkildə gəlib zəng eləyirlər ki, və biz yəni Allaha da deyir demişik, Allaha da yalvarmışıq, o da bizi eşitmir. Yəni, bunun anlamı bilirsiniz nədir? Bu o deməkdir ki, yəni artıq biz elə bir həddə mərhəliyə çatmışıq ki, bizim ayrı bir çarəmiz yox. Bu da təbii ki, ölüm həddidir. Ya gərək biz ölək, ya da gərək yaşamaq üçün öldürək. Yəni, bunun bu, mən o məcazi mənada. Yəni, artıq elə bir hal tavan qalmayıb xalqda, millətdə. Dedim, yaşayanlar da var. Bir az qismi yaşayır, bir qismi sürünür, sürünə-sürünə yaşayır. Digər qismi ki, var, o artıq qırmızı xəttdir. Onun hər bir şeyə möhtacdır. Və dövlət yaranələri də yavaş-yavaş kəsir. İndi buna da biz toxunacaq, danışacaq. Özləri də elan etdilər ki, artıq dövlətin, yəni nəftin qiymətinin düşməsi ilə əlaqəli və nəzərə alanda ki, aya İran dövləti ayrı ölkələr qədər nəft sata bilir, sata bilmir, yox, təhrimdədir.
istədiyi qədər nəfti də sata bilmir və ona görə də o pul ki, təxminən 3000 milyard təkcə, məsələn, nəft şirkətinin payına düşür. Ticaranələri təmin eləmək üçün o artıq elan elədi ki, biz bu pulu verə bilməyəcəyik. Ayrı bir çarə qılmaq ya da bunu dayandırmaq. İndi çox güman ki, o 45 min tümənlər də dayanacaq və əgər hətta bunu gətirib hesab eləsələr ki, yarıya bunu bölələr, yarıya verələr, yarıya verməyələr, yüzəyiz əmin olun ki, o adam ki, imkanlıdır, pulludur, onlar alacaq, bu adamlar ki, kasıbdır, onlar əli pula, o 45 minə də tümənə də çatmayacaq. Yəni, bu praktikada bunu göstərir. Çünki öz əllərindədir və özləri bilir kimə verəcəklər. Bir sözlə, vay, o insanlar ki, çox ağır, acınacaqlı bir durumda yaşayır onların halına və bəzən də bizə müraciət edirlər ki, siz bir çarə göstərin, televizyon olaraq bir yol göstərin, biz neyniyək, nə ayıraq bu vəziyyətdən çıxaq, bu özü də böyük bir məsələdir ki, bir dərddir ki, yəni bunun dərmanı çox çətindir. Yəni bu, heç bir şeydə, heç bir təklifdə bu haqda istiqamətdə vermək olmaz. Yalnız və yalnız bunun bir yolu var. Həməşə demişik, yenə də deyirik ki, İran dövlət olaraq bu məsələyə son qoya bilər. Atom bombundan əl çəkməlidir. Ayrı bir çarəsi yolu yoxdur. Və bu vasitə ilə, bu yolla təhrimləri aradan qaldıra da bilər. Nəftini satışa da buraxa bilər. Donmuş pullarını ölkəyə, məmləkətə qaytara bilər. Və yenidən, yəni, iqtisadiyyat dövrüyə işə düşə bilər. Bu da çəkər, 6-7 il çəkər. Ki, İran, məsələn, 5 il bundan qabaq ki, İran vəziyyətinə gəlsin, çatsın, dönsün. Ona qədər kim qala, kim ölə, o da ayrı bir, təbii ki, bəhsidir. Və beləliklə də İranın adı rəvala qayıtma şansı ola bilər ki, İran hal-hazırda bunun üçün müsbət addım atmır. Biz müzakirələrdə bu məsələndə danışacaq. Əhməd bəy, bu işsizliklə bağlı, əgər sizinlə bir xoş gördük. Birinci, sağ olun, təşəkkür, bir daha da verilişimizdə iştirak edirsiniz. Buyurun, salamlaşın və bu məsələyə dəyər sizə söz bir münasibət. Cavad bəy, mən həm sizə, həm vətənlərimizin hamısına, soydaşlarımızın hamısına salam deyirəm. İşsizlik məsələsinə düz toxundunuz. Həftədə bir saat işləyən, bunlar dedilər ki, bu işsiz sayılmır. Bilirsiniz, bu teknikal bir məsələni, deməli, bəzi o adamları ki, fikr eləyirlər, elə teori həm də əməl ola bilər, o baxışla gedib və texniki olaraq biri işləyirsə, deyirlər, da bu işsiz deyil. Aha. Amma bu nə qədər işləyir, nə qədər pul qazanır? Aya bunun işləməyi, heç onun ailəsinə bir köməyi var, yox, onlar hesablamırlar. Onun üçün də İran dövlətinin özünün dediyinə görə həftədə bir saat işləyəni bunlar işsiz saymırlar. Həftədə bir saat. Bu da ayda elə 4 saat, 5 saat lap çox olsa. Bu ayda 5 saatla işləyən məlum ki, pul qazana bilmir. Amma məsələ nədir burada? İrana bu bir bəhanə verir ki, elan eləsin, bizdə işsiz azdır. Dünyaya elan eləyəndə işsizlik meyarı ilə. O zaman İran deyir ki, qanunla bizdə, məsələn, bu qədər işsiz var. Bu bir tərəfidir. Amma faciə burada qutarmır. İranda, mən iddia edirəm ki, İranda işsizlik %40-ın üstündədir. Niyə? Əvvəla xanımları, kəndliləri ki, işi yoxdur, amma Tehranda da iş tapa bilmir, gedib məcbur olub, kətdə heç olmasa kirayə vermir, orada oturur, elə çörəklə pənirdən dolanır. Onları bunlar işçi və ya işsiz saymırlar. Siz təsəvvür edin, İranda cəmiyyətin %51-i xanımlardır. Cəmiyyətin %51-i xanımlar ola-ola, işçilərin, işləyənlərin sayı, rəsmi surətə deyirəm, işləyənlərin dərsədi %15 deyil. İrandakı xanımların, işləyənlərinin dərsədi %15 deyil. Cəmiyyətin hələ yarısının, ki xanım, yarısından çox ki xanımlardır, yüzdə, belə baxanda, ən azı 35-i işsizdir. İş istəyir, amma tapa bilmir. Bu bir. İkinci,
Dövlətin özünün verdiyi rəqəmlərə görə, yenə biz dövlətin öz rəqəmlərini deyirik. Özlərinin verdiyi rəqəmlərə görə danış farğı təhsillər, yəni universitetdən yüksək ali təhsili qutaranlar, danışqahlardan nə deyirlər bu, çıxanlar, farğı təhsil olanlar, basavad olaq. Farğı təhsilanı danışqahı, bunların dövlətin dediyinə görə 50%-si işsizdir. Yenə deyirəm, dövlətin öz dediyidir. Bu da bir tərəfdən cavanları hesaba salın. Nə qədər insanlar vardı ki, iş tapa bilməyib gedir, məsələn, məcbur olub qaçaqçılıq eləyə. İndi bu qaçaqçılıq fəqət heroin qaçaqçılığı deyil ki. Kupon satır, nə bilim, benzin satır, onu satır, bunu satır. Yəni, bunların hamısını üst-üstə hesablayanda İranda işsizlik 40%-dən yuxarıdır. Bu da Amerikada, indi misal üçün deyək, Amerikada işsizlik 6%-nin altına indi. Dünyada 5% normaldır. 5% cəmiyyət işsiz olur. Nədir? Çünki biri işindən çıxır, ayrı iş axtarır, biri təzə danışqahdan çıxır, hələ istəyir, iş axtarır, tapa bilmir. Dövlətə müraciət edilib, mənə də iş tapın. Yəni, bu 5% sayılır. 95% işləyir. Amerikada işsizlik 8%-i keçəndə burada böyük qırmızı bir bayraq qaldırdılar ki, fəlakət gəlir. Belə olmaz. Ekonomiya nə qədər ziyanı var insanların ailəsinə. Bəzi mütəxəssislər hələ deyirlər ki, az qalıb 9%-u keçə işsizlik Amerikada. Bu, biz görürsünüz burada, neçə il dalbadal elə bil ki, ekonomi durdu. Bu qədər ziyanı var idi. İndi siz təsəvvür edin ki, İran dövlətinin özünün dediyinə görə, yenə mən özünün dediyinə görə, siz bütün bu həftədə bir saatı, nə bilim, xanımları, işləməyənləri işsiz saymamaq, həftədə bir saat işləyən işsiz saymamaq, bunların hamısını hesablayanda, o məcbur olub gedib qaçaqçılıqla məşğul olan, məcbur olub gedib atasının evində oturub da yemək, fəqət pənir çörəklə dolanan, kətlərdə məcbur olub qayıdıb dolananları işsiz saymırlar. Ondan belə hələ 20%-dən yuxarıdır İranın işsizləri. Yəni, bilirsiniz, bu fəlakəti keçib, faciəni keçib. Və bunun nə qədər ziyanları var. Yəni, bir nəfərin işsiz olması fəqət onun çörək yeməsi ilə məna vermir. Yeməməsi ilə məna vermir. Bir nəfər işsiz olanda, toplumda, işsizlər çoxalanda əxlaqiyyat pozulur. Məcbur olur insan sevmədiyi işləri görə. Oğurluq eləyə, qaçaqçılıq eləyə, pozğunluq eləyə, hər nə eləyə bilər. Çünki qarın çörək istəyir. İşsizlik ailələri dağıdır. Nə qədər, mən bu kameraya baxıb deyirəm, nə qədər ailələr vardı ki, pul üstündə, işsizlik üstündə bir-birindən ayrılıb. Camiyədə fəsadı çoxaldır işsizlik. İşsizlik fəqət çörək üçün deyil. Fəsad çoxalır. Ailələr dağılır. Cəmiyyətin sayı azalır getdikcə. Yəni, o roşd cəmiyyət, ya cəmiyyətin artımı ki, normal səviyyədə getməlidir, onu eləmir. Çünki niyə cavanlar evlənmir, ailə qura bilmir? Ailə quran uşağın çalışır ki, sayı bir olsun, iki olsun, çox olmasın. Çünki yetirə bilmir. Bilirsiniz, işsizlikdə savadsızlıq çoxalır, bilgisizlik olur. Adamın hövsələsi yoxdur, gedir, vəxti yoxdur, gedir, məcbur olur, gedir, fəhləli gelir. Fəhləli gelir, axşamacan 3 dənə iş işləyir. Gəlib onun mütaliə eləmək, bir məqalə oxumağa, bir tarix kitabı oxumağa, bir xəbərləri ayrı yerdən oxumağa hövsələsi, vəxti yoxdur. Nə hövsələsi var, nə vəxti. Bilgisizliyi, cəhaləti çoxaldır işsizlik. İşsizliyin o qədər faciəsi vardır ki, oturub onu bir mütəxəssis otura danışa, otura fikirləşə, yaza, görəsən ki, bir camiyə, bir toplum necə dağılır işsizliyin üzərindən. Biz deyəndə ki, İranda 40%, 20% İranın öz dediyinə görə işsizlik var, bu fəlakəti, faciəni keçib, sizin dediyiniz kimi, bu ağır bir vəziyyəti deməli, şərh verməyə kəlmə tapa bilmirsən. Amma İran dövləti çox rahat işsizliyin miqdarını azalda bilər. Eləmir. Bir qisməti mollaların istəyidir əslində. Millət qoy cahil qalsın.
Mən yadımdadır, Rahnumayda dərs oxuyurdum İranda olanda. Rahnumayı, yəni 5-dən sonra 3 il rahnumayı sayılırdı da. Bizim müəllimlərimizin, demiyorlar hamısı, bir dənə, hamının, ərənin bir dənə işi var idi. Müəllim gəlirdi, dərsini verirdi, gedirdi. Müəllimlərimizin hamısı, mən görürdüm, ev alırlar, maşın alırlar. Bir zaman mən Meşkində dərs oxuyanda, Meşkin şəhərdə, Galant adında maşın məşhur zad olmuşdu, mod olmuşdu. Sarı, belə təlayı, o qızıl rəngində, sarı, qızıla çalan rəngdə Galant maşınlar, indi Meşkindəkilər bilirlər mən nə deyirəm. Mod olmuşdu, müəllimlər ondan alırdı. Hamısı qistinə. Çünki gələcəyə plan var idi, ümid var idi ki, mən vaxtında aylığımı verəcəm, borcumu verəcəm. Dayılab belə pulu olmayan gedib peykan alırdı. Bizim yadımdadır bu çayparada mən dərsə gedəndə bir gün oturduq, elə-belə baxırdıq, həyətin bir tərəfi sarı, o qırmızı, sarı qızıl maşınlar, qalantılar idi. 4-5 dənə yan-yana durmuşdu. Hamısı da eyni rəngdə, eyni modeldə, hamısı müəllimlərin idi. Bilirsiniz, yəni o yadımda qalıb deyirəm. Yəni, nədir? Müəllimin, bizim müəllimlərimizin üçü yadımdadır ki, dərs verə-verə həm də dərs oxuyurdular. Yuxarı gedirdilər. İndi müəllimlərin durumu necədir? İndi bir müəllim, mən eşidirəm, müəllim yazıq gəlir, dərsini verir, dərsini verə-verə fikri buradadır ki, mən axşam evə nə tərk edəcəm, nə alacam? Pulu çatmır, borc ala bilmir. Gedir, dərs qutaracaq, sürətlə qaçır ki, ayrı bir iş tapsın, ayrı bir işə girir. Ya alver eləyir, ya taksi sürür, ya maşın sürür. Ya bir iş görür ki, oradan da biraz qazansın. O da getmir. Müəllimlərin çoxunun 3 dənə işi var. 3 dənə. Bu yazıq müəllim nətər hövsələ ilə gəlib məhsillərinə və ya tələbələrinə, öyrəncilərinə nətər dərs verəcək? Hövsələsi qalmır ki, deyə onu. Ruhiyyəsi yox. Nə ruhiyyə var, nə hövsələ var, nə yetişdirmə qabiliyyəti olsa da orada da getdi. Ötürür öz başını. Biz orada zaman, o zaman dərs oxuyanda bizim Rəhimzadə adında çox sağ olsun, çox möhtərəm bir müəllim idi. Həmişə mən özüm ona minnətdaram. Nə qədər bizə savad öyrədirdi. Tarix müəllim idi. Bilmirəm, indi baxır televiziyonaya yox. Çox baş əyirəm o tipli müəllimlərin qarşısında. Eşitdiyimə görə onu da çıxardıblar müəllimçilikdən. Nə qədər savad öyrədirdi, tarix dərsi verirdi, əlavə tarixdən danışırdı, mütaliə üçün kitab pişnahat edirdi. Gedin, bu kitabı oxuyun, onu oxuyun. Müəllim öyrəncilik məhsillərinə, tələbələrinə dədə kimi idi, ata kimi idi, yetişdirirdi. İndiki müəllimin, mən qınamıram, hövsələsi yoxdur ki. İşsizlik, pulsuzluq camiəni bu cür fəlakətə çəkir. Baş buraxırlar öz başına, görürsən ki, necə camiə getdikcən xaraplaşır, fasid olur. O zaman ki, biz orada dərs oxuyurduq, hələ rahnumayıdır, biz hələ, beqoğlu deyir, üzümüzə hələ tüç çıxmamışdı. Rahnumayı dərs oxuyanda, şagirdlərin bir dəsi dərs oxuması ilə birlikdə oxuduğu, əlavə oxuduğu kitablarla bir-birinə poz verirdi. Yəni, müsbət mənada deyirəm. Yəni, poz üçün yox. Ki, mən, hə, məsələn, Viktor Hugo'nun bir rivayənini oxuyuram. İndi bəhə kitab oxuyan var. O zaman cəmiyyətin, İranın cəmiyyəti 30 milyon idi, indi 76 milyon. İndi o zaman kitabın tirajı çıxırdı 5 min, 10 min, indi 1000 dənə çıxmır. Kitab oxuyan yoxdur. Niyə? Çünki hövsələ yoxdur, vəxt yoxdur, pul yoxdur kitab almağa. Heç bir şey. Meşkində Nur Məhəmmədinin kitabxanası var idi. Onun üstündə ayrı bir yazı, Allah rəhmət eləsin, eşitim rəhmətə gedib, yaxşı, möhtərəm bir kidi, onun da bir kitabxanası var idi. Kitablar gəlirdi, romanlar qalmırdı, satılırdı, gedirdi.
İndi mən o gün soruşurdum dostların birindən ki, məscində o kitabxanalardan satanlar var, kitablardan satanlar var. Deyir, var ya, malan yoxdur. O qabaqçı kimi də gətirmirlər də kitabları. Gətirib, Üsulüddinlə, Firudinlə olmur bu camiyə. Onun üçün işsizliyin, demək istəyirəm ki, Cavad bəy, işsizliyin o qədər təsiri var camiyə ki, heç bir zaman onu ancaq çörəklə ötmək olmaz. İşsizlik fəlakətdir camiyə üçün. Hər tərəfli fəlakətdir. Bu rejimdə ona qulaq asmır. Həll eləyə bilər, eləmir. Təhrimlərin qaldırılması işsizliyin bir qismətini otomatikmən aradan götürə bilər. Amma rejim gərək səmimiyyətlə Xameneyi bu üsulgəralara boyun əymir. Səmimiyyətlə durar ruhanın dalını, deyir ki, qardaş, bu, ən azı bu fəlakətdən bizim canımızı qurtar. Bu təhrimlər qurtarsın. Təhrim var deyə heç bir şey məmləkətdə qabağa getmir. O olan işlərdə bir-bir bağlanıb. Nədir ki, Çinin köhnə mallarını biz almağa məcburuq. Çünki pul gəlmir. Mal almağa məcburuq. Onun üçün, yəni, demək istəyirəm ki, mən istəmirəm deyəm ilə hər şey təhrimlərlə həll olar. Amma bir çox şey təhrimlərlə həll olar. Bir qalan bütün məsələlərin hamısının həllinə təhrimin qaldırılmasının köməyi var. Rejim gərək onu həll eləyə. Buyurun. Doğrudur, xüsusilə də İran kimi bir məmləkət ki, əsasən gəlir nəftə bağlıdır. Bəli. Çünki təhrim əgər qaldırılmasa, bu nəfti sata bilməyəcək. Cavad bəy, bir şəkildə yəni nəfti. 2 il bundan əvvəl İranın illik gündə, bağışlayın, gündəlik satış nəftin miqdarı 2 milyon 300-dən 500 min arasındaydı. 2 milyon yarım boş gəl. 2 milyon 800 də yəni rəqəm. Hələ mən ikili deyirəm, ondan əvvəl çox. Bu bir zaman 6 milyon idi. Gəldi aşağı. Ağay Əhməd Necat da gələndən sonra da nur ələn nur oldu. Da çox gözəl, hər şey o. Bir zaman deyirdi ki, o qədər təhrim qətnamə qəbul edin ki, kağızda qutarsın. Yadız da, nə bilim deyirdi, oraza tökün ki, yandırır. Məsələn, belə də tərbiyəsiz söz. İndi sözlər. İndi hər halda Əhməd Necat gələndən sürətlə İran pişrəft elədi nəftin çıxartmamasında. Dünyada terörist olmasın. Çox sürətlə qabağa getdi. İndi o yerə gəlib çatdı ki, təhrimdə olandan sonra İran bir zaman əlində bir dənə bombu götürmüşdü, bıçaq. Hər gələnə deyirdi, vuraram. O bıçağın da adı nəft idi. Deyirdi, nəftimi satmaram, qalarsız, nəfsiz. İndi İran elə bir vəziyyətdədir ki, yalvarır nəftini satmağa. Bunlar deyirlər, almırıq ki, qalasın yana-yana. Əlindəki bıçaq öz qarnına dönüb. 2 milyon yarım, 2 il bundan əvvəl nəft satırdı. İndi çox satsa, çox satsa 1 milyon, 1 milyondan biraz yuxarıdır. Nəftin qiyməti bir zaman 150 dolara qalxdı. İndi bu son ildə ən azı 100-110 arası sabit olmuşdu. Sabit qalmışdı. Amma indi onun da həm, indi təsəvvür eləyin ki, İran 2 milyon boşca nəft satanda, nəftin də qiyməti 100 dolardan qoysaq hətta, İran indi 1 milyon satır, nəftin də qiyməti olub 45 dolar. Yəni, 47-48 dolardı, amma İran həmişə onu endirimli verir, biliriz, satsın deyə. 45 dolar, 40 dolar. Yəni, İranın nəftə bağlı olduğu ilə birlikdə nəftdən gəliri düşüb 1/4. 1/4. 100 milyon, 100 milyard olub 25 milyard. Bu fəlakətdir. İranın büdcəsinin, İranın ərzinin, yəni xaricdən döviz ya pul, doların məmləkətə gəlməsinin 95%-i nəft və fərabərdəyi nəftin üstündədir. 95%. İranın büdcəsinin 40%-a yaxını nəftə bağlıdır. Büdcənin. Amma nəft, doların məmləkətə gəlməsinin 95%-idir. Bir yerdə ki, məmləkətə dolar qabaqçı kimi gəlmir, xarici pul qabaqçı kimi gəlmir, ərz gəlmir,
onun dörtdə biri gəlir. Bir yandan da təhrim var deyə məcburdur pulla ala malları, məmləkətin pulun dəyəri düşəcək. Bu, otomatik bir yazılmış qanundur. Mən təəccüb eləyirəm ki, hələ İranın pulu o qədər ki, lazım idi, düşməyib. Hələ düşəcək. Əgər təhrim məsələsini həll eləməsələr, İranın pulu çox-çox düşəcək ərzilərin qabağında. Bir zaman 1500 olandakı bu qalxdı 2000, 3000, 4000-ə can getdi. Biz o zaman dedik ki, bu da 2000-dən, 3000-dən aşağı düşməyəcək. İndi İran özü də istəyir ki, dayı qəbul edir ki, dayı doların qiyməti ilə 2800-dən 3000 arası olmalıdır. Da bunu dövlət özü elan eləyəndə azad bazar məlum ki, ondan çox yuxarı olacaq. Nəftin gəliri bəzi məmləkətlər üçün böyük bir avantajdır üçün düz istifadə edirlər. Bəzi məmləkətlər üçün fəlakətdir, çünki düz istifadə eləmirlər. Məmləkəti nəftə bağlayanda o quruya bilər, partlaya bilər lüləsi, almazlar, bir qiymət düşər, qalarsan avara. İran indi o cür olubdur. Tez-tez Ruhani deyir ki, həm Kuveytin Ərəbistana da ziyanlayır, əlbəttə Kuveytin Ərəbistana da ziyanlayır, amma onlar məsələni əvvəldə hesablayıblar. Yadımdadır Səddam Hüseyn Ərağa girəndə Kuveytin əhalisinin hamısı təqribən qaçmışdı Saudi Ərəbistana. Kuveytin də gəliri nəftədir. Onda mütəxəssislər danışırdılar ki, Kuveytin əmiri o qədər nəftin pullarını düzgün yerdə sərmayə qozar eləyibdir ki, Kuveytlilərin heç nəftə ehtiyacı yoxdur. İndi də ki, nəfti satıb istifadə edirlər, yenə də sərmayə yatırdırlar orada burada. Kuveytlilər illər boyu Saudi Ərəbistanda qalıb, nəfti də yoxdur əllərində, elə o sərmayə ilə ki, yatırmışdılar, dolana bilərdilər. İndi gəlin görə ki, İran neyibdi? İran da yatırıbdı pullarını. Amma hara? Hizbullaha, Bəşar Əsədə, Ərağa, Yəmənə, teroristlərə və s. devam edir. Pullar gedib orada yatıb, millətin cibi boş qalıbdır. Nəftə birdən qiyməti belə düşəndə, bəli, yaranını kəsməyə məcburdur. Ağay Ruhani deyir ki, gələn ilin qiymətini, yəni gələn ilin büdcəsini 2000, deməli, İran tarixi ilə bu Xorşidi Şəmsi tarixi ilə desək, 1393-cü ilin büdcəsi, ki, Noruz bayramından başlayır, o büdcədə nəftin qiymətini 78 dolar ya 70 dolar qoyublar, təxmin vurublar. Büdcə o cür hesablanıb. Əvvəldə əlbəttə 110 idi, sonra indirdilər onu 70-ə, ondan sonra indi deyirlər ki, yox, indi bunu indirməliyik 140 dolara. Yəni, İran özü qəbul edir ki, nəft 40 dolar ola bilər. Yaxşı. İran bu büdcənin nəftə bağlı olan qismətinin birdən yarısını əldən verəndə 70 olur 40, təqribən yarısı getdi. Bunu hardan doldurmalıdır? Vergi yoxdur. Daxili gəlir yoxdur. Nə etməlidir? Servisləri kəsməlidir. Məmləkətə xədəmatı kəsməlidir. Xədəmat da hardan kəsir? Sipahın pulunu kəsə bilməz. Terroristlərin pulunu kəsməyəcək. Bəşar Əsədə, Yəmənə, Ərağa pulu kəsməyəcək. Hardan kəsəcək? Millətə xədəmatı kəsəcək. Ümraniləri, ümrani zatları kəsəcək. Yaranələri kəsəcək. Yadızda da biz danışırdıq yaranı haqqında. Biz dedik ki, yaranə çıxanda dedik ki, yaranı verəcək, yaranəni verirlər. Millət etiraz eləməsin qiymətlərin bağlanmasına. Elə ki, bir az keçdi, yaranəni kəsəcəklər. Yadızda kəsirlər. Qutardı. Nə oldu? Millətində etiraz. Çünki etiraz çıxmır. Niyə? O qurbağaya bənzədiblər. Yavaş-yavaş altını yandırırlar ki, etiraz olmasın. Bilirsiniz? İndi bəzilər deyə bilər ki, nəftin qiyməti düşməsəydi, yaranını kəsməzdilər. Yox, yenə də kəsəcəkdilər. Ayrı bir bahanı tapacaqdılar. Nəftin qiyməti düşməsəydi də, o pulu bunlar ayrı yerlərdə istifadə edirlər. Millətə yox. İstəyirlər, yenə də o, necə deyirlər,
üzr istəyirəm. Latın əlinə pul düşəndə, lat, küçə latının əlinə pul düşəndə, siz fikir edirsiniz ki, o gedər öz gələcəyi üçün bir iş görər, ya gedər şəyyatlıq üçün ayrı, məsələn, daha böyük bıçaqlar, ya silahlar, ya gedər, nə bilim, elə bir yerlərə xərcləyər ki, latdığı devam etsin. Çünki o lat böyüyüb. Lat adamı. Gələcəyə ümidi ancaq özünü lat saxlamaqdır. Bu rejim mahiyyəti latdır. Rejimin mahiyyəti teröristə dəstək vermək. Hər yerdə bir zibil çıxır, tez əvvəl deyirlər, görək, İranın burada nə barmağı var? Bəlkə ki, İranın ruhunun xəbəri yoxdur, ha? Amma o qədər dahi latdığını sübut eləyibdir. Hər yerdə bir iş olur, deyirlər ki, aha, ehtimalən bu da İrana bağlıdır. Heç bəzisinin heç İrana bağlılığı yoxdur. Amma İran özünü o cür biabır eləyibdir. Ona görə də pul da əlinə düşəndə latdığa devam edir. Məmləkətin gələcəyinin nə yatırdıblar? 34 ildə, bu məmləkətdə, 34 ildə nəftin qiyməti tarixdə belə bağlanmamışdır. Bu qədər 700 milyard dolar Əhmədinəcad zamanı, 750 milyard dolar Əhmədinəcad zamanı nəftdən pul çıxıbdır. O 750 milyardın heç 50 milyardını məmləkətə xərcləməyiblər. Bilirsiniz, 8 ildə. Hara getdi bu pullar? 10 milyardını bu uğurladı, 5 milyardını uğurladı. O ora getdi, 20 milyard Bəşar Əsədə verdilər. Hizbullaha 150 min muşək göndərdilər. Onu bu pul getdi. Ona görə də nəftin qiyməti bağlansın, ucuzlaşsın, millətin halını o qədər fərq eləməyiz. Millət getdikcə bərbad durumu gedir. Buyurun. Bəli. Təşəkkürlər, Rəhmət bəy. Olsa bir qısa bir aralaq. Biz yenə də müzakirələrlə bağlı, yaranələrlə də bağlı ilə söhbət edəcəyik. Amma qısa aradan sonra. Buyurun.